Sabah qeyd etdiyimiz kimi ölkədə qanlı 20 yanvar hadisələrinin 30-cu il dönümü qeyd ediləcək. Bir neçə gündür ki, paytaxtda ümumxalq hüzn günü ilə bağlı tədbirlərə hazırlıq gedir. Şəhidlər xiyabanında son tamamlama işləri ilə bağlı məlumatları əldə etmək üçün həmin əraziyə bağlanacağıq. Əməkdaşımız Mahmud Rövşənoğlu bizə məlumatları çatdıracaq. Axşamın xeyir Mahmud. Axşamın xeyir Ariz, hazırda biz Şəhidlər Xiyabanı ərazisindəyik. Bildiyiniz kimi 20 yanvar hadisələrinin 30-cu il dönümü ilə bağlı qəbul edilən tədbirlər planına uyğun olaraq ərazidə cari təmir işləri görülüb, abadlıq işləri görülüb, bütöv təmizlik işləri aparılıb, bütün səkilər yuyulub. Arxada gördüyünüz kimi Şəhidlər Xiyabanı ərazisində giriş hissəsində 20 yanvar tematikasına uyğun olaraq müxtəlif rəngli qərənfillərdən bir kompozisiya hazırlanıb. Bütövlükdə bu kompozisiya məzarlara qədər davam edir. Müəyyən müxtəlif kompozisiyalar var. Eyni zamanda 8 güşəli ulduz və üzərində 2 qərənfil bu formada kompozisiyalar dirəklərə vurulub. Eyni zamanda işıq dirəkləri rənglənib. Və mən bildirmək istəyirəm ki, Şəhidlər Xiyabanı artıq sabahki ziyarətlə bağlı tam hazır vəziyyətə gətirilib. Bununla bağlı hazırda bizimlə birlikdə canlı bağlantıda olan Bakı Şəhər İcra Hakimiyyətinin nümayəndəsi Sabir Həsənov son tamamla işlərindən bağlı məlumatı diqqətinizə çatdıracaq. Buyurun Sabir müəllim. Artıq işlər yekunlaşmaq üzrədir. Bir müddət başlanmış bu təmir proseslərinə artıq yekun vurulub. Hazırda vəziyyət nə yerdədir? Bütün kompozisiya və təmir işləri artıq tam yekunlaşdırılmışdır. Demək istədim ki, sabah tədbir üçün biz hər şey hazırdır. Təşəkkür edirəm Sabir müəllim və bir müddətdir təbii ki, burada hazırlıq işləri görülür və bildirmək istəyirəm ki, xəbərlər proqramı olaraq daha əvvəlki buraxılışlarımızda da biz bu təmir işləri istəyirəm ki, yanvar ayının 19-undan 20-sinə keçən gecə mənfur Sovet hərbçiləri tərəfindən xalqımıza qarşı bu qətliam həyata keçirildi və 30-cu il dönümünü yaşayırıq. Yəni, hər il olduğu kimi bu ildə insanlar, xalqımız 20 yanvar şəhidlərini ziyarətə gəlirlər və 19 yanvar tarixindən etibarən gecə saatlarından da artıq paytaxt sakinləri buranı ziyarət edir və hazırda paytaxt sakinlərindən birinə sualını alamaq istəyirik. Salam əleyküm, axşamınız xeyr olsun. Siz də bu saatlarda 20 yanvar şəhidlərini ziyarətə gəlmişsiniz. Hansı hisslər keçirirsiniz? Bununla bağlı zəhmət olmasa hisslərinizi bölüşün. İlk öncə onu demək istəyirəm ki, 20 yanvar Azərbaycan tarixində yazılmış qanlı bir yanvardır. Biz onu heç vaxt unutmamalıyıq. Hər bir Azərbaycanlı damarında qanı axan, Azərbaycanlı qanı axan bu 20 yanvarı heç vaxt unutmamalıdır. 30 il bundan qabaq mənfur bəyələsiz qeyd elədiniz ki, Sovet hökumətinin qətliyama yetirdiyi 146 nəfər də şəhid olmuşdur. Biz onları dərin hüzünlə anırıq. Borcumuzdur ki, onların xatirəsinə, onların ruhu şad olsun, onlara hər dəfə gəlirik, biz dualar oxuyuruq, ziyarət edirik. Hətta mən belə gəldim, bayaq gələndə bir qürur hissi keçirdim ki, böyük bir kompozisiya yaradıblar qərənfillərdən hər il olduğu kimi. Bir Azərbaycanlı olaraq çox qürur hissi keçirirəm. Çox, həqiqətən çox qürur hissi keçirirəm ki, belə bir ölkə başçımız var. Bizim şəhidlərimizə, şəhid ailələrimizə hər zaman dəyər və qiymət verilir, diqqət nəzərindədir. Təşəkkür edirik. Mən bildirmək istəyirəm ki, 1990-cı il yanvar ayının 19-undan 20-sinə keçən gecə bu qətliam xalqımıza qarşı törədildi. 30-cu il dönümünü biz artıq bu saatlardan etibarən yaşamaqdayıq və bildirmək istəyirəm ki, sabah artıq saat 8-dən etibarən ziyarət başlanacaq və ziyarət bitənə də Şəhidlər Xiyabanı ərazisindən keçən küçələrdə xüsusilə Parlament prospektində hərəkət məhdudlaşdırılacaq və ziyarət bütün ölkə sakinləri, paytaxt sakinləri üçün açıq olacaq və növbəli şəkildə insanlar qrup halında Şəhidlər Xiyabanına gələcəklər və ərazidə artıq indidən bütün təhlükəsizlik tədbirləri yüksək səviyyədə görülüb və sabahda bütün bu təhlükəsizlik tədbirləri davam edəcək ziyarət bitənədək. Ariz, bizdən çox sağ ol, bu qədər. Çox sağ ol, Mahmud. Təşəkkür edirəm həm sənə, həm müsahiblərinə. Qeyd edək ki, bizdən canlı bağlantıda əməkdaşımız Mahmud Rövşənoğlu idi.